çağırırsınız. Gürcistanın sabiq prezidenti Mikhail Saakashvili'nin qalmaqalı bitmək bilmir. Bu dəfə Tiflis Şəhər Məhkəməsinin qərarı ilə keçmiş prezidentin anasının və yoldaşının əmlakı haqqında müsadirə əmri verilib. Tiflisdən Nərman Hüseynovun röportajı. Qərara əsasən eks-prezidentin və yaxın ailə üzvlərinin adına olan bütün daşınar və daşınmaz əmlak müsadirə ediləcək. Bu əmlak siyasına Saakashvili'nin həyat yoldaşı Sandra Rolovsun Tiflisin Barnov küçəsində yerləşən mənzili, həmçinin paytaxtın Pekani küçəsində Saakashvili'nin nənəsinə aid olan evdə daxildir. Keçmiş prezidentin anası Giuli Alasanyanın sözlərinə görə müsadirəsinə qərar verilən əmlak bununla da bitmir. Belə ki, qərara görə ona və gəlinə aid 2003 maşını və Kvareli rayonunda Saakashvili'nin nənəsinə məxsus 500 kvadrat metr torpaq sahəsi də dövlətin mülkiyyətinə keçəcək. Mən hazırda bu evdə yaşayıram. Onu deyim ki, bu ev mənim babama, nənəmə aiddir. Mikhail özü də bu evdə böyüyüb. Siyahıda həmçinin mənim valideynlərimin uzun ilə yaşadıqları, indi isə dağılıb sökülmüş evləri də var. Hansı ki, oğlumun tələbəlik illəri həmin evdə keçib. Yəni, adı çəkilən bu əmlakların heç birinin Mikhailın prezidentlik dövrünə aidiyyatı yoxdur. Giuli Alasanya oğlunun bu hadisələrdən çox narahatlıq keçirdiyini və ölkədə baş verənləri özbaşanlıq hesab etdiyini, lakin hər şeyin düzələcəyinə ümidini itirmədiyini bildirdi. Saakashvili'nin vəkili Otar Kaxitsiyinin məsələyə yanaşması belədir. Eks-prezidentin günahı sübuta yetirilmədiyi halda ona qarşı belə bir addımın atılması heç cür qəbul edilə bilməz. Məhkəmənin bu qərarının isə yalnız bir izahı var. Mikhail Saakashvili və onun ailəsinə qarşı bu cür sarsıdıcı zərbələrin vurulması keçmiş başnazir Bidzina İvanişvili'nin siyasi gedişlərindən biridir.